Nazirlər Kabinetinin yanında operativ qərargahı bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirəsə alınmasına dair qərar qəbul edib. Operativ qərargahdan Musavod.com-a bildirilib ki, koronavirus infeksiyasının Azərbaycan ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə təxirəsə alınmaz tədbirlər davam etdirilir. Yoluxmalarının qarşısının alınması, bu sahədə aparılan müvafiq profilaktik tədbirlərin effektivliyinin yüksəldilməsi, ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrində tibbi profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin intensivləşdirilməsi məqsədi ilə 2020-ci ilin mart ayının 3-dən 9-una dək bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılmasına və bununla bağlı bütün tədbirlərin təxirəsə alınmasına dair qərar qəbul olunub. Bu müddət ərzində Təhsil Nazirliyinə və tabeliyində təhsil müəssisələri olan müvafiq icra hakimiyyəti orqanlarına bütün təhsil müəssisələrində tibbi profilaktik və dezinfeksiya edici tədbirlərin davam etdirilməsi tapşırılıb.